Rusiya ordusu son 4 gündə Ukraynaya 70 raket və 90 dron atıb. Bunu Ukrayna prezidenti Vladimir Zelenski növbəti video müraciətində deyib. Hücuma Ukraynanın cənubi və taxıl ixracını təmin edən əsas infrastruktur məruz qalıb. BMT bunun humanitar hüququn pozulması kimi qiymətləndirilə biləcəyini açıqlayıb. Bu arada Rusiya prezidenti Vladimir Putin Ukraynanın əks hücumunun nəticəsiz olduğunu bəyan edib. Ukrayna silahlı qüvvələri əks hücum zamanı Amerika Birləşmiş Ştatlarının verdiyi kasetli bombalardan istifadə etməyə başlayıb. Bunu Ağ Evin Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiyalar üzrə koordinatoru John Kirby təsdiqləyib. Sursatların Rusiyanın müdafiə xəttini daha da zəiflətdiyini deyən Ağ Ev rəsmisi, Birləşmiş Ştatların bu ilin sonuna qədər F-16 qırıcılarını Ukraynaya təhvil vermək niyyətində olduğunu da qeyd edib. Öz növbəsində Rusiya prezidenti Vladimir Putin bəyan edib ki, Ukraynanın əks hücumu nəticə verməyib. Onun sözlərinə görə Ukrayna 10 minlərlə insanı itirib. Ölkənin səfərbərlik potensialı demək olar ki, tükənib. Qərbin arsenalları da tükənmək üzrədir. Kiyevin qərbdəki kuratorları əks hücumun nəticələrindən açıq şəkildə məyusdular. Qərb görür ki, onların tərifli texnikaları mükəmməl yanır. Hətta müəyyən mənada sovet maşınlarına da uduzur. Əlbəttə, qərb silahları əlavə olaraq verilə və döyüşə atıla bilər. Təbii ki, bu bizə müəyyən ziyan vurur və münaqişəni uzadır. Bu arada BMT son günlər Rusiyanın Ukraynanı intensiv atəşə tutmasını pisləyib. Hücum nəticəsində 27 dinç sakin yaralanıb, ölənlər də var. Onlarla ton taxıl məhv edilib. Kiyev Moskvanı ərzaq ixracının bərpasına yol verməmək üçün onun liman infrastrukturunu qəsdən hədəfə almaqda ittiham edir. BMT-nin baş katibi Rusiyanın Odessa və digər Ukrayna limanlarına hücumlarını qətiyyətlə pisləyir. Hücumlar mülki infrastruktura ziyan vurur və beynəlxalq humanitar hüququ pozur. Rusiya Ukraynanın nəzarətində olan Qaradəniz limanlarından ərzaq, günəbaxan yağı və gübrələrin maneəsiz ixracını asanlaşdırmaq üçün BMT ilə müqaviləyə imza atıb. Bugün həmin müqavilənin şərtlərinə əməl olunmur. Bu hücumlar Ukraynadan kənarda da öz təsirini göstərir. Gecə saatlarında Ukraynanın Sumşina şəhərinə növbəti dəfə kamikadze dronlarla hücum olub. Pualardan biri uşaq düşərgəsinə tuş gəlib. Nəticədə yanğın baş verib. Xəsarət alan yoxdur. Sərhədyanı regionlar da mütəmadi olaraq minantanların hücumuna məruz qalır. Ukrayna prezidenti Volodymyr Zelenski video müraciətində deyib ki, son 4 gündə Rusiya ordusu Ukrayna ərazisinə 70 raket və 90 dron atıb. Bu arada Rusiya qüvvələrini təmsil edənlər arasında da narazılıqlar var. Moskvada Donetsk separatçılarının keçmiş rəhbəri Igor Strykov saxlanılıb. Həbsin Wagner özəl hərbi şirkətinin keçmiş əməkdaşının tələbi ilə həyata keçirildiyi